Bugün səhər saatlarında Gədəbəy rayonunun Kələman kəndində quldurluq hadisəsi baş verib. Saat 06 radələrində naməlum şəxs və ya şəxslər kənddə tənha yaşayan 1951-ci il təvəllüdlü Zeynəb Nağıyevanın evinə daxil olub. Qadının başına un kisəsi keçirilərək ona küt alətlə zərbələr endirilib və evdəki pulların yerini deməsi tələb edilib. Zeynəb Nağıyevaya məxsus 6000 manat və pensiya kartından çıxardığı məbləğ götürülüb. Kənd sakinləri 74 yaşlı qadını əl-ayağı bağlı başına kisə keçirilmiş formada aşkar edərək hüquq mühafizə orqanlarına məlumat veriblər. Onurğa sümüyünün və qabırğaların sınığı, kəllə-beyin travmaları alan axıl qadın Gəncədəki xəstəxanaya aparılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun inspektoru polis kapitanı Eşqin Qasımov sorğumuza cavab olaraq bildirilib ki, hadisə ilə bağlı araşdırmalar aparılır. Araşdırmaların nəticəsi barədə ətraflı məlumat veriləcək. Qeyd edək ki, Zeynəb Nağıyevanın müharibə veteranı olan oğlu vəfat edəndən sonra o tənha yaşayırmış.